Gelin gel bunu. Bütün benim hakkım toptalanır. Gel. Benim hakkım toptalanır. Ben vermeyeceğiz mi? Beni vermeyeceğini yaparsın. Bugün baş prokurorluq önündə Səbinə adlı xanım tək başına aksiya keçirib. Aksiyaya səbəb olaraq isə haqlarının tapdalandığını bildirib. Onun sözlərinə görə artıq bir müddətdir o küçələrdə yaşayır. Qucağında körpəsi ilə etiraz edən Səbinə xanım Yasamal rayon məhkəməsinin hakimi Rauf Başdəmirovu onun işinə ədalətli baxmadığını bildirir. Daha ətraflı görüntülərdə. Mənim bu cür pulumu yiyiblər, vermirlər. Bəli, mənim bu cür haqqım tapdalanıb. Yasamalı rayon məhkəməsi. Gəl, gəl bula. Rav, Yasamalı rayon. Haşım da. Rav Daşdəmirov, mənim haqqımı tapdalayıb. Rav Daşdəmirov, mənim işimə rəsmən baxmır. Gəl, gəl bula, buyurun gəl. Rəsmən baxmır, mən istəmirəm getirəm. Özünüzə alın. Bu cür mən haqqımı tələb edirəm. Mən 20 ildə Azərbaycanı canlı qoymuşam əməsəndə. Gəl, gəl bula. Mənim haqqım tapdalanır. Mən vermeyeceğiz mi? Mənim elbiyyəni yaparsın. Gəlin qəbula, gəl. Zədə verin. Zədə verin, yol açın. Yol açın. Mehriban xanım, əliyə bana əlindən. Əliyə. Yol açın. Əliyə. Yol açın. Əliyə. Yol açın. Əliyə. Rav Daşdəmirov bilə bilir. Gəl. Rav Daşdəmirov. Rav Daşdəmirov. Şahı götürün. Gəlin, gəlin. Elmarə. Çəkilişimizi eləyək. Adam saxlanılıb mı hal-hazırda? Allah, əhsən. Yaxşı işlədiniz buyurun. Yekəpəriyibə güvənirsən, nəyə təliyirsən? Nəyə təliyirsən? Gördüyünüz kimi vətəndaş Səidə adlı xanım bugün baş prokurorluğun qarşısında etiraz etdi və etiraz eləyərək onun haqlarının tapdalandığı və artıq 5 aydır küçədə qaldığını bildirirdi. Xanım hal-hazırda baş prokurorluğa qəbul olunub.